ey Füzuli, meskenim çün Kərbəladır, şiirimin hürməti hər yerdə vardır, xəlq onun müştağıdır, nə qızıldır, nə gümüş, nə ləlü, nə mirvaridir, sadə torpaqdırsa, lakin Kərbəla torpağıdır. Bu, ata-anası Azərbaycanın Qarabağ bölgəsindən, Bayat boyundan köçüb İraqda məskunlaşan, müqəddəs Kərbəla torpağında, İmam Hüseyn huzurunda yaşamasından qürur duyan, bunu dəfələrlə fəxrlə dilə gətirən dahi Məhəmməd Füzulinin səsidir. Zaman keçdi, əsrlər dolandı, Füzuli səsinin əbədiyyət işığında, Füzuli sənətinin sirli-sehirli yollarında yeni-yeni şairlər gəldi dünyaya. Hicri Dədə, Xıdır Lütfi, Haşım Nahid Erbil, Məmməd Sadiq, Rəşid Akif Hürmüzlü, Məmməd Rasih Öztürkmən, Əli Marufoğlu, Əbdüllətif Bəndəroğlu və başqa kərkük şairləri dahi Füzulinin sənət yolunu layiqincə davam və inkişaf etdirdilər. Uzanım yetmədədir ömrü səfil, olacaq atidə bundan da zəlil, nə ağır yük, nə də müşkil bir iş, nə çətindir bu gəlişlə bu gediş, bir günah işləmədim zövqüm üçün, olmadım nəfsimə ram, eşqim üçün, küfrə qarşı qüvvətli imanım var, haqqa qarşı qurban edəcək canım var, kimə fəryad edəyim, yalvarayım, bu yaman dərdimə dərman arayım, lütfi, şükr eylə bugün Allahına, mücrü olmaz sığınan dərman. Bilmirəm mənim nəmdi, gözüm dolu nəm nəmdi, yoldaşı naəhl olsa, cənnət də cəhənnəmdi. Dəryanın sağ alması, aldı al bağ alması, dost mənə bir ox vurdu, çətindi sağ alması. Gül tikəndən, ayrılmaz gül tikəndən, sən gülün qədrin anla, zəhmətdən gül dikəndən. Xoş çağır, xoyrat oxu, rast oxu, bayat oxu, yol qorxu, yayan getmə, əsl atmin, at oxu. Kərkükün qoca kərkük, hamısından uca kərkük, gəncində cövhər gənci, bənzəməz tunca kərkük. Yüz ağla get, bir gülsən, yüz ağla get, üç kərəlik əl verməz, sən haqqa yüz ağla get. Gəlirəm yanına hər gün dedi, qandırdı məni, çeşmi fəttanına bənd et. Dolandırdı məni. Çox zaman keçdi, fəqət gəlmədi ol, yevmi vüsal. Bəkləməkdən yolunu candan usandırdı məni. O qədər qəhrini çəkdim ki, tükəndi səbrim, mən tab etdim, o nazı ilə utandırdı məni. Bir yecə xabda gördüm, gözəlim yanımda, işvəyi naz edərək çəkdi, oyandırdı məni. Yuxudan qalxıb oyandım da peşiman oldum, görmədim yarımı yanımda, uyandırdı məni. Lütfünün halı müşəvvəş, nə etsin, dilbərim etdiyi andlarla inandırdı məni. Ağlama ana, burax, türkmən qızı ağlamaz. Onların göz yaşları yerə düşməz, çağlamaz. Sən pək uzaq və parlaq bir tarixin qızısan. Hər zaman hür yaşamış, üfüqlərdə parlayan, inci almaz donanmış, işıqlı ulduzusan.
Türkmenin gözyaşları bir kin fırtınasıdır. Vaxtı gelince coşar, bir sel olur, süpürür hain namert başları. Esmer yarım minne, minne minne. Boyu uzun, beli ince. Minne yarım minne, esmer yarım minne, minne minne. Şola düşek yola, minne yarım minne, esmer yarım minne, minne minne. Yolda şola düşek yola, minne yarım minne, esmer yarım minne, minne minne. Ey eski imam, eski ocak, ham baba gürgür. Ey şehrimize şarşayı efşan baba gürgür. Ey kutlu ziyaretgahımız can baba gürgür. Var müşkülümüz, eyle sen alsan baba gürgür. Kerkük'te bizim bir babamız, bir dedemiz var. Zengin baba, yoksul dedemiz, gemzedemiz var. Bir pir muğan, bir de əcəb meykədəmiz var, qeyri meyşər biz quru zəkran baba gürgür. Ey kənzi zəhəb, mürşid-i ərbab-i məharət, etdik səni biz xeyli zaman canla ziyarət. Göstərmədi əğyara bugün kəşfi kəramət, həm şəhrini də gözləki bir an baba gürgür. Ey köksümüz üstündə çıxan məşələy nuh əfsun, cövhəri olan şəhərdə məfiqara altun, didarına ey yar, krallar daha məftun, məhbubi cəhan xalqına sultan baba gürgür. Var postunun altındakı bir böylə xəzinə, gəldikdə daşar, yenə tükənməz bu dəfinə, artıq sığamaz sərvətin əmlakı zəminə, lazım sənə bir başqaca dövran baba gürgür. Müstəqbəli təmin edəcəksən bizə əlbət, öz əhlinə göstərməlisən lütf ilə şövkət, əhlin dəxi eylər sənə ruh ilə xidmət, lakin qoyma məyusi pərişan, baba gürgür. Müalif əsrdən dönüş yanan vulkana, ey Kərkük, ayaq altında qalmış sahay Balkana, ey Kərkük. Görüncə qəmli-qəmli göz önündə gürgürü çayın, gözümdən yaş axar, yaşlar dönər alqan, ey Kərkük. Yazıq, əğyar əlində indi nazik güllərin qalmış, dəyərkən hər gülün min rövzü rizvana, ey Kərkük. Yazıq, əğyara təslim oldu ən qiymətli əmlakın. Alınmışkən onun hər daşı 100 min cana, ey Kərkük. Sənin bu şanlı yurdunda axarkən su kimi altın, nədən oldu əhalin dərbədər hər yana, ey Kərkük. Qəriblər yerli oldu, yerlilər qürbətdə sərgərdan, fələk əks üzrə indi başlayar dövrana, ey Kərkük. Qafalardan səmaya yüksələn xoyradın, nədən dönmüş bugün naliyi əfxana, ey Kərkük. Münəvvər oldu London, şöyli qazınla hər yanı, dumanı, yurdunu döndərdi bir gülxana, ey Kərkük.
səni qurtarmaq istərkən yanar ateş kimi könlüm, dönər cismində hər bir tüklərim peykana. Ey kərkük, tutaydım qoltuğumda kəlləmi, uğrunda qoşaydım, alaydım intiqamın göz görə mərdana. Ey kərkük, görəydim ölmədən əvvəl səni mən əski halında, olurdum şəmi hüznün üzrə bir pərvanə. Ey kərkük, məzarım üzrə əbnai vətən bir lövhə tiksinlər, ki yazsınlar bu şeiri lövhe-i elana. Ey kərkük, ki mən türk oğlu türkəm, türk üçün tərki həyat etsəm, dəyər məncə bir ölmək ömrü cavidana. Ey kərkük, pərişan xane-i viran, dərbədər, məhsun ikən sadiq, əmin etmiş, gəlir bir gün sənə qurbana. Ey kərkük, həm dərd arıyırsan, nə gəlsə boyla, hər sabah baxşama gəlirsən qumru, boşluğu dolduran yanıq səsinlə məni də uyğudan alırsan qumru, bəlli hicran səni salmada dərdə, sərvdən sorarsan sevgilim nərdə, sənə mən deyəyim, mənə sor bir də, bu hicran bağında qalırsan qumru, bir sən misən yalnız eşindən cüda? Sor, bu bağda kimlər ermiş murada? Sən heç olmaz isə yenə burada mən kimi bir həmdərd bulursan qumru. Gəl, hər sabah qumru, səni bəklərəm, səninlə ovunur mənim dərdlərim. 5 günlük dünyada indilik yarım, kim bilir yarın nə olursan qumru? Onların şiirlərindən, xoyratlarından, İraq türkmən dünyasının, Kərkük, Musul, Ərbil illərinin səsi gəlir. Dahi Məhəmməd Füzulinin poeziya bulağından su içən bu şairlərin hər biri öz yolunu axtardı, özünə məxsus şiir dünyasını yaratdı. Bayatılarımızın əkiz tayı olan xoyratlar kimi Kərkük poeziyası da Azərbaycan poeziyasının genetik qohumu, qan qardaşıdır.